Maraqlı hadisələrin maraqlı da suallar yaratdığı bir həftənin sonuna çatdıq və indi onların bəzilərini cavablandırmaq vaxtıdır. Prezidentin səmimiyyəti yaxud bəzən deyilə bilinməyənləri eşitmək nə üçün vacibdir? Paşinyanın yeni təklifi sərhəd insidentləri ilə bağlı hansı versiyanı irəli sürməyə əsas yaradır? Ayvazyanın sirli istefası 6 ayda 2-ci Xarici İşlər Nazirinin gedişi nəyin əlamətidir? Vətən müharibəmizdən sonra bütün bayramlarımız tamamı fərqli məzmun və mahiyyət qazanıb. İndi hər bayram keçmiş və gələcəklə bağlı simvolların sərgisi olur. Qələbə gününü Şuşada keçirəndən sonra Cümhuriyyət günündə Ağdama gedən dövlət başçımızın səfəri yenə də rəmziliklərlə doluydu. Bütövlükdə bu səfər onu göstərirdi ki, öz taleyini müəyyən eləyən müstəqil dövlət olmaq nə deməkdir? Azərbaycan Cümhuriyyəti yarandığı gündən bəri heç vaxt bu qədər güclü olmayıb. Biz indi 103 yaşlı Cümhuriyyətin ən qüdrətli dövrün yaşayırıq. Hərbi mənada bu qüdrət özünü simvolik olaraq Cümhuriyyət günündə Azərbaycan əskərinin Şuşada keçirdiyi yürüşdə göstərirdisə, İqtisadi mənada dövlət başçısının Ağdama səfəri zamanı əsası qoyulan layihələrdə büruzə verirdi. Bir səfər zamanı şəhər üçün vacib olan nə varsa, yoldan tutmuş məktəbə qədər hamısının bünövrəsi qoyulur və elan edilir ki, hələ ötən il işğalda olan hazırda faktiki xarabalıqlardan ibarət ərazi tezliklə dünyanın ən gözəl və ağıllı şəhərlərindən birinə çevriləcək. Xarabalıqdan Smart City-yə. Əgər dövlətin qüdrəti bu deyilsə, onda nədir? Biz elə bir şəhər quracağıq, elə bir Ağdam quracağıq ki, bütün dünya üçün örnək olacaqdır. Hər şey yoldan başlayır. Yenidən qurulan Ağdamda Bərdədən çəkiləcək bu həftə əsası qoyulan yeni yoldan başlayacaq. Bu, azad edilmiş ərazilərdə qurulacaq ümumi yol infrastrukturunun qollarından biridir. Yoldan başqa, dövlət başçısının səfəri zamanı ilk yaşayış binasının əsası qoyuldu. Bu, simvolik olaraq Ağdamda mülki həyatın bərpası deməkdir. Eyni ilə əsası qoyulan məktəb kimi. Vaxtı ilə Ağdam şəhərindəki bir sayılı məktəb Qarabağ bölgəsinin ən qədim və böyük məktəbi hesab olunurdu. 93-cü ildə ermənilərin dağıtdığı o məktəb 500 yerli idi. Amma əvəzində tikiləcək məktəbdə 960 şagird təhsil alacaq. Bu, o deməkdir ki, ermənilərin dağıtdıqları hər şey daha yüksək səviyyədə bərpa olunur. Ağdam Sənaye Parkı isə bir tərəfdən ora qayıdacaq əhali üçün iş yerləridirsə, digər tərəfdən artıq azad edilmiş ərazilərimizin iqtisadiyyatımıza güc qatmağa başladığını göstərir. İlkin olaraq 33 kiçik istehsal və xidmət müəssisəsinin yerləşəcəyi bu Sənaye Parkı Qarabağda planlaşdırılan 4 mərkəzdən biri olmaqla bütövlükdə bölgənin iqtisadiyyatının inkişafında rol oynayacaq. Ağdamda salınacaq 125 hektarlıq meşə park isə onu göstərir ki, söhbət həqiqətən də dünyanın ən gözəl və həyat üçün ən münasib yaşayış məntəqələri ilə müqayisə edilə biləcək bir şəhər yaratmaqdan gedir. Qarabağ sadəcə bərpa olunmur, orada ölkənin sabahı yaradılır. Regionda 103 il əvvəl 3 dövlət üçün eyni zamanda başlayan bu əhvalatın bir də anti-qəhrəmanı var ki, ona da baxanda məsələnin digər tərəfi aydınlaşır. Müstəqil ola bilməmək nə deməkdir? Bu həftə Ermənistanın prezidenti Armen Sarkisyan özlərinin, bilmirəm, adını nə desəm düz olar, siyasi təşkilat formalarının 103 illiyi ilə bağlı xalqa müraciət etmişdi. Orada deyilirdi, stat bir hərifdə oyan-buyan edilmədən olduğu kimi verilir. Müstəqil dövlətçilik bizim sərhədlərin pozulmazlığı və mübahisədən kənar olması, bizim qərar qəbul etmək və həyata keçirmək qabiliyyətimiz, sülhü və təhlükəsizliyi təmin etmək bacarığımızdır. Biz təkcə qalib gəlməyi yox, həm də həmin qələbə ilə necə davranmağı bacarmalıyıq. Anlamaq olmur ki, Armen Sarkisyan özü ilə məzələnir, yoxsa xalqı ilə. Axı, sadaladıqları bu amillərdən heç biri hazırda Ermənistanda yoxdur və əgər müstəqillik bunlar deməkdirsə, onda Ermənistan müstəqil deyil. Prezidentləri ərz eləyir ki, müstəqillik sərhədlərini qoruya bilməkdir. Baş nazirləri isə deyir, gəlin sərhədlərimizi qorumaq üçün beynəlxalq qüvvələri çağıraq. Bu həftə Kəlbəcər sərhəddində baş verən insidentdən çıxış yolu kimi Paşinyanın Təhlükəsizlik Şurasının mayın 27-sində keçirilən iclasında məhz bu təklifi irəli sürməsi faktiki Ermənistanın öz sərhədlərini qorulmaq iqtidarında olmamasının etirafı idi. Bu da onların 103 yaşını qeyd elədikləri ölkələrinin gəlib çıxdığı yer. Öz sərhədlərini qorumaq iqtidarında olmayan dövlət elə
olmayan dövlət deməkdir. Yəni bu dövlət həqiqətən alınmayıb. Azərbaycan prezidentinin dəfələrlə dediyi kimi o failed state-dir. Yendir o bayrağı dirəkdən. Bük, qoy cübübə, gel başqa ölkənin tərkibində yaşa. Diqqət edin ki, Paşinyanın təkliflərində söhbət sərhəddə Rusiya sülh məramlarını yerləşdirməkdən getmir. Paşinyan ATƏT-in Minsk qrupunun iki digər ölkəsini, ABŞ və Fransanı da nəzərdə tutur. Bu, son dərəcə ciddi məqam olmaqla son vaxtlar bölgədə gedən proseslərin gizli səbəblərini müəyyən qədər anlamağa imkan yaradır. Belə ehtimal etmək olar ki, 44 günlük müharibə zamanı proseslərdən tamamilə kənarda qalmış ABŞ və Fransa indi Ermənistan hakimiyyətinin əli ilə hansısa formada regiondakı əvvəlki mövqelərinə qayıtmaq istəyirlər və madam ki, Qarabağda artıq Rusiya sülh məramları yerləşdirilib, digər iki həmsədir əldən buraxdıqları fürsəti Azərbaycan-Ermənistan sərhədində kompensasiya etmək fikrinə düşmüş ola bilərlər. Əlbəttə ki, bu sadəcə bir ehtimaldır, amma bu ehtimalı variant kimi qəbul edəndə çox mətləblər aydınlaşır. Məsələn, niyə bölgədə kənar dövlətin hər hansı formada hərbi siyasi iştirakını istəməyən İranın Xarici İşlər Naziri məhz bu ərəfədə Azərbaycana və Ermənistana səfər edir? Sözsüz hazırda Tehranın Bakı və İrəvanla danışacağı çox mətləblər var. Amma səfərin məhz Laçın, Kəlbəcər və Naxçıvan sərhədlərində insidentlər fonunda baş tutması düşündürücü detaldır. Yeri gəlmişkən, Amerika Birləşmiş Ştatlarının özünün son həftələrdə region dövlətləri ilə münasibətləri də necə qurması maraq doğurur. Məsələn, bir tərəfdən həmin ölkənin prezidenti qondarma erməni soyqırımı kəlməsini işlədir, digər tərəfdən isə Azərbaycana iltifatlar göstərir. Türkiyə və İranla bərbad vəziyyətdə olan münasibətləri isə yeni mərhələyə keçirmək üçün addımlar atır. Bunlar, regionda iştirakını gücləndirmək üçün fərqli qapını aralamaq cəhdləri ola bilməzmi? Son 30 ildə ilk dəfə olaraq Amerika Birləşmiş Ştatları İrandan 1 milyon baril həcmində neft idxal edib. Yada salaq ki, Birləşmiş Ştatlar 2018-ci ildə neft embargosu qoyandan sonra İran cəmi 8 ölkəyə neft sata bilirdi. Amma indi İranda prezident seçkiləri ərəfəsində münasibətlərin yumşaldılması seçkidən sonra Vaşinqtonla Tehranın mülayim dildə danışmağa başlayacaqlarına ümid yaradır. Bidenin soyqırımı sözünün işlətməsindən sonra münasibətlərin gərginləşdiyi Türkiyə isə Amerika Rusiya S-400-lərinin əvəzində alternativ variant təklif edir. Ankara'ya gələn Amerika Birləşmiş Ştatları dövlət katibinin köməkçisi Andy Sherman CNN Türkiyə bildirib ki, Erdoğanla Bidenin iyunun 14-də gözlənilən görüşünün ərəfəsində son zamanlar iki ölkə arasında yaranan gərginliyin azalması üçün çalışırlar. Bu təklif onu göstərir ki, Vaşinqton Ankara ilə münasibətləri yenidən sıxlaşdırmaq üçün imkan axtarır. Həm İran, həm də Türkiyə istiqamətində bu siyasətin paralel yürüdülməsi isə maraqlı məqamdır. Qaydaq Paşinyanın bölgəyə ABŞ və Fransa sülh məramlarını gətirmək niyyəti ilə bağlı ehtimalımızı möhkəmləndirən arqumentlərə. Niyə Avropa Birliyinin xarici siyasət idarəsi dərhal Paşinyanın təklifini alqışlayır və köməyin təklif eləyir? Niyə baş nazir sərhədlə bağlı təklifini səsləndirən kimi ölkənin xarici işlər naziri Ara Ayvazyan müəmmalı şəkildə istefa verir? Bu, Paşinyanın komandasında son yarım ildə istefa verən artıq ikinci xarici işlər naziridir. Onun sələfi Zöhrab Mınatsakanyan 10 noyabr sazişi imzalanan kimi vəzifəsindən getmişdi. Aydındır ki, həmin şəraitdə Mınatsakanyanın yerinə gətirilən adam Rusiya üçün məqbul figur olmalı idi və indi həmin figurda istefa verirsə, düşünməyə dəyər. Ümumiyyətlə, Xarici İşlər Nazirinin istefası, xüsusilə də belə bir həssas məqamda bu cür mübhəm istefası xırda məsələ deyil. Üstəlik, Ermənistanın sosial şəbəkəsində dolaşan söhbətlərə görə Xarici İşlər Nazirinin 4 müavini də istefa verməyə hazırlaşır. Onlardan ikisi Qagik Qalesyan və Artak Apitonyan artıq ərizələrində yazıblar. Bu hökumətdə ciddi diplomatik ideoloji böhranın olmasından xəbər verir. Hərçənd, böhran təkcə diplomatik və ideoloji deyil, heç təkcə hökumətdə də deyil. Hazırda Ermənistanın bütün siyasi spektrində gərginlik və böhran müşahidə olunur. Paşinyanın Qara Gölü ilə bağlı dediyi, biz durub gölün 30%-nə görə vuruşası deyilik sözləri ona qarşı böyük narazılıq yaradıb və müxalifətin əlinə güclü arqument verib. Cavabında baş nazir bildirib ki, ikinci prezident Robert Kaçaryan Sarkisyanla birlikdə 1999-cu ildə mehrini Azərbaycana verməyə hazır idi. Təbii ki, Kaçaryan da bunu inkar və baş naziri yalançılıqda itham edib.
Seçkiyə 3 həftə qalmış bu cür qarşılıqlı ittihamlar maraqlı vəziyyət yaradır. Paşinyanın reytingi bir qədər ensə də, hələ də bütün rəqiblərindən üstün olması onu göstərir ki, hazırda erməni cəmiyyəti həqiqətən də yeni müharibə istəmir və bu ehtimaldan qorxur. Vətəndaş müqaviləsi partiyasında keçirdiyi sonuncu görüşdə Paşinyan bildirib ki, seçkidə azı 60% səs toplayaraq hökuməti yenidən tək başına formalaşdırmalıdır. Müharibəni uduzan və ölkənin sərhədlərinin təhlükəsizliyini təmin etmək iqtidarında olmadığını etiraf edən siyasi qüvvə bu iddiadırsa, onda sosiologiya elminin Allahı da gəlsə Ermənistandan baş açmaz. Hazırda vəziyyət çətin proqnozlaşdırılan xarakter alıb və belə görünür ki, suların durulması üçün seçkini gözləmək lazımdır. Ölkə daxilində böhranın dərinləşdiyi dövrdə Ermənistanın əlavə olaraq sərhəddə də gərginliyi artırmasını ayrı nə ilə izah etmək olar? Özü də hökumətin gətirdiyi bəhanələrin hamısı açıq-aşkar axsafla tikiliblər. Naxçıvan istiqamətində atəş açılmasını və bir əskərimizin yaralanmasını Ermənistan sadəcə inkar etdi. Kəlbəcər istiqamətində gələn təxribatçılarla bağlı isə Paşinyan dedi ki, güya onlar sərhəddin özlərinə aid tərəfini minalamağa gediblərmiş. Niyə? Hansı məntiqlə dəqiqləşdirilməmiş sərhəddin ətrafı minalanmalıdır? Ən maraqlı məqamlardan biri sərhəddə baş verən hadisə ilə bağlı Paşinyanla Baş Qərərgahın Operativ İdarə Rəisi Eduard Asıryanın keçirdiyi mətbuat konferansında dediklərinin üst-üstə düşməməsi idi. Paşinyan açıq şəkildə deyir ki, Azərbaycanla döyüşməyə hazırlaşmır. Asıryan isə ənənəvi nağılların danışırdı ki, güya Azərbaycana tutduğu təxribatçıları qaytarmaq üçün bir saat vaxt verilibmiş, amma sonra Rusiyalı sühməramlılar işə qarışdığından İrəvan heç bir sərt addım atmayıb. Belə çıxır ki, nə yaxşı Rusiyalı sühməramlılar işə qarışıblarmış, yoxsa indi Ermənistan bizi nakauta göndərmiş olardı. İndi görün, bütün dünya bunlara gülür. Baş nazir bir versiyanı deyir. Deməli, baş qərarq rəisinin mavini başqa versiya verir. Özü də bir gündə bu versiyalarda yalan. Yəni, 30 il ərzində ermənilər dövlət qura bilmədilər. Deməli, bu xalq dövlət qura bilmir. Deməli, bu xalq ancaq başqa böyük dövlətlərin çərçivəsində yaşaya bilir. O böyük dövlətlərin imkanlarından istifadə edib, orada özü üçün həyat qura bilir. 30 il ərzində bunların unikal şansı var idi. Əgər bu işğal olmasaydı, əgər düşmənçilik olmasaydı, əgər bu vəhşilik ermənilər tərəfindən xalqımıza qarşı törədilməsəydi, bugün bəlkə də Ermənistanda müstəqil dövlət kimi yaşaya bilərdi. Necə görün, necə, hansı rusvayçı durumdadırlar. Açıq etiraf edirlər ki, öz dövlətini, öz sərhədlərini qoruya bilmirlər. Günahı bir-birinin üstünə atırlar. İndiki hakimiyyət köhnə hakimiyyətin üstünə, köhnə hakimiyyət indiki hakimiyyətin üstünə. Amma əslində onlar hamısı günahkardır. Ermənistan və yalan anlayışlarının iki qardaş kəlimə olduqlarına, aralarındakı məntiq doğmalığına öyrəncəlik, fəqət onlar yenə də bizi hər dəfə təəccübləndirməyi bacarırlar. Bu ölkədə yalan, hətta özünü ifadənin də yox, mövcudluğun formalarından biridir. Müharibə vaxtı əskərimiz Şuşanın 5 addımlığında olanda Artsurun Hovanisyan deyirdi ki, biz Azərbaycan ordusunun belini qırmışıq. Yaxşı, tutaq ki, o müharibə dövrü idi. Hərçənd müharibə vaxtı xalqı aldatmaq da haqq qazandırılası bir hərəkət deyil, amma bunu keçək. Bəs indi baş verənləri necə izah edəsən? Bu vəziyyətdə aydın olur ki, Azərbaycanın qələbəsini təmin edən təkcə hərbi, hətta iqtisadi, siyasi, diplomatik amillərdə deyil, həm də çox vacib olan mənəvi ölçüdür. Çünki burada yalan yoxdur. Lider isə hər kəlməsində xalqı fikirləşir. Cənab prezidentin Ağdamda söylədiyi bu sözlər onun indiyə qədər demədiklərini, deyə bilmədiklərini və bundan sonra deməyəcəklərini, deyə bilməyəcəklərini eşidib anlamaq baxımından çox vacib idi. Mən öz çıxışlarımda və Twitterimdə də bütün hər zaman həqiqətləri deyirdim və yazırdım. Və bir gün fikirləşdim, dedim ki, yəqin ki, ağdamlılar fikirləşirlər ki, bəs nə üçün? Yəni, Cəbrayıl azad olundu, Xocavənd azad olundu, Hadrut, Suqovuşan, Murovda, Füzuli, Zəngilan, Qubadlı, gör haralara gedib çıxmışıq. Nə üçün Ağdam kəndləri azad olunmur? Fikirləşirdim ki, yəqin ki, siz fikirləşirsiniz. Ağdamlar fikirləşir. Amma
özümü saxlayırdım deyə bilmirdim ki, nə üçün. Deyə bilmirdim. Amma indi hər kəs bilir nə üçün. Çünki əgər biz bu istiqamətdən hücuma keçsəydik, bir çox şəhidlərimiz olacaq. Çünki onlar elə bir istehkam qurmuşlar, elə minalamışlar ki, buradan bizim hücum etməyimiz əlbəttə ki, böyük səhv olardı. Ancaq biz bu istiqamətdə kifayət qədər böyük hərbi qüvvə saxlamışdıq ki, erməni ordusunun əhəmiyyətli hissəsi bax burada olsun və onların elə bir ki, manevr imkanlarını biz böyük dərəcədə məhdudlaşdırdıq və onsuz da biz Ağdamı alacaqdıq. Şuşa götürüləndən sonra, alınmaz qala götürüləndən sonra mənim göstərişimlə növbəti istiqamət Ağdam olmuşdur. Mən də bunu deyə bilərəm və artıq biz elə bir ki, arxa hissədən gələrək tam erməni qruplaşmasını mühasirə alıb məhv edəcəkdik. Dövlət başçısı indi bunu deyə bilir, amma indi onun hələ də deyə bilmədikləri var. Biz onu deyə bilmədiklərini də eşidib anlamağı bacarmalıyıq. Yəqin ki, bugün bizim eşitmək istədiyimiz sözlər də vaxtı çatanda, bax, elə bu cür deyiləcəklər. Əsas odur ki, deyilənlərin hamısı səmimidir, həqiqətdir və bu düzgünlük, dürüstlük bizi güclü eləyir. Yalanlar içində batan Ermənistandan fərqli olaraq. Orada hər addımda bütün səviyyədən olan siyasətçiləri eninə uzununa yalan danışırlar. Prezidentləri, başnazirləri, baş qərargahın rəhbərləri, diplomatları, deputatları, müxalifətçiləri, jurnalistləri. Mən işimlə bağlı erməni mediasını yaxından izləyirəm və hər gün oradakı yalanın dozasına mat qalıram. Qəribədir ki, bu hamını qane eləyir. Xalq aldadıldığından narazı deyil. Əksinə, ona da elə məhz bu lazımdır. Keçmişləri, indiləri və gələcəkləri haqqında yalanlar. Sanki bütün erməni xalqı hansısa kütləvi uyuşturucunun təsiri altındadır. Yalandan eşidib xumarlanırlar. Amma bəzən siyasətçilər ehtiyatla onun qulağına, gəlmişəm otağına, oy adam səni, tərzində də nəsə pıçıldamağa çalışırlar. Biz zəifləmiş vəziyyətdəyik. Onların bizə təzyiq etmə imkanı var. Bugün biz danışıqların tam hüquqlu tərəfi deyilik. Bizim bütün ümidimiz ancaq Rusiyayadır. Və kim nə deyirsə, o dəqiqə top Rusiya tərəfi atılır. Koçaryanın məhz indiki məqamda seçki qabağı reytinginə mənfi təsir edəcəyini bilmiş olduğu halda bu sözləri deməsi təsadüfdürmü? Yoxsa o, Rusiyanın adamı olaraq öz xalqına Rusiyanın Ermənistanın taleyində oynadığı rolu xatırlatmağa məcbur qaldığı üçün bu sözləri deyib. Əgər Paşinyan doğrudan da ABŞ və Fransa sülh məramlarını sərhəd bölgəsinə gətirməyə çalışırsa, onda aydındır ki, Rusiya bütün mümkün vasitələrlə bunun nə demək olduğunu Ermənistana anlatmağa çalışacaq. Bu, açıq şəkildə Kaçaryanın dili ilə də ola bilər. Örtülü şəkildə erməni həmkarı Vaqarşak Artunyanla görüşən müdafiə naziri Sergey Şoygunun dili ilə də, tamamilə sözsüz şəkildə isə Ara Ayvazyanın istefası ilə də. Görünən odur ki, hazırda bütün bu proseslər yeni düyünlənmə nöqtəsinə doğru gedirlər. Amma kimlər nə qədər mürəkkəb düyünlər vurularsa, vursunlar Azərbaycan dövləti onu, çözmək lazımdırsa çözmək, kəsmək lazımdırsa kəsmək iqtidarındadır. Bunu vaxtı çatanda hamımız görəcəyik, sadəcə səbirli və möhkəm olmaq lazımdır. Möhkəm olun.